Avropa İttifaqı Şurası Gürcüstana Avropa İttifaqına namizəd statusu verməyib. Şuranın prezidenti Şarl Mişel, qurumun Gürcüstanın Avropa perspektivini tanımaq qərarına gəldiyini bildirsə də, gürcü politoloqlar fərqli fikirdədilər. Ukrayna ve Moldova'ya namizədlik statusunun verilmesi, Gürcüstan'a ise Avropa perspektivinin tanınması kararı tamamıyla ölkədeki mövcud siyasi vəziyyət ve demokratik institutların fəaliyyətiyle bağlıdır. Buna nümunə olarak məhkəmə sistemini göstərə bilərəm. Məhkəmə sistemi Gürcüstan'da müstəqil deyil ve hükümetin təsiri altındadır. Kütləvi informasiya vasitələri nümayəndələrinin, xüsusilə ölkənin əsas müxalif kanalının rəhbərlərinin həbs edilməsi, həmçinin Gürcüstan'ın 3. Prezidenti Mikhail Saakashvili'nin həbsdə olması Avropa İttifaqı Şurasının bu qərarı verməsinə səbəb oldu. Eyni zamanda Gürcüstan hakimiyyətinin attığı addımlar və Avropa İttifaqı ilə bağlı bəyanatları da bu prosesə mənfi təsir göstərib. Ancaq hələ də bizim cari ilin sonuna qədər müəyyən islahatlar həyata keçirərək namizəd statusu almaq şansımız var. Politoloq Zurab Papaskeri isə Baku TV-yə verdiyi müsahibəsində Gürcüstanla bağlı Avropa İttifaqının qərarının dəyişməsi üçün lazım olan vaxtdan və ölkədə davam edən kütləvi aksiyalardan danışıb. İyun ayının 20-sində Gürcüstanda etirazların yeni mərhələsi başladı və əminəm ki, mövcud vəziyyət get-gedə daha gərginləşəcək. Bizə 6 ay verilib ki, ölkədəki vəziyyəti düzəldək. Ancaq düşünürəm ki, buna bir ay belə yetərlidir. Təəssüflər olsun ki, hazırki hakimiyyət vəziyyətin yaxşılaşmasına yönələn heç bir addım atmır və elə məhz bu səbəbdən də etirazlar hakimiyyət dəyişikliyi ilə nəticələnəcək. Məlumat üçün onu da bildirək ki, Avropa İttifaqı Gürcüstana həllini gözləyən prioritet məsələləri yerinə yetirdikdən sonra namizəd statusu verməyə hazırdır.